ilk açılangıtımız. Murat da bugün bizimlədir burada. Əzizlər, elə bax bununla başlayıram, açıram sizin üçün. Çox sağ olun, Mətanət xanım yazır, xeyirli uğurlu olsun. Yılbaşı kolleksiyası, Türklər demiş, yılbaşı kolleksiyon. Belə bir çox gözəl sağ olun, Rəna xanım, Kəmalə xanım yazır. 42-dən 50-yə qədər olacaq bugün, nə görəcəksinizsə 42-dən 50-yə qədər olacaq. Belə bir gözəl Dolce & Gabbana stilində libas seçmişik Türkiyədən. Modelimiz Gül Məxmərdir. Bilirsiniz ki, bu rəng çox dəbdədir. Bardo deyirik, Vişnya deyirik, Burgundi deyirik. Elə mən də bugün bozla Burgundi giyinmişəm. Çox trenddir, çox dəbdədir belə kombinli rənglər. Gözəl bir libas açdım. Toya, yaşa, yubileyə, banketə, nişana, yeni illə gözəl bir libasdır. Axşamınız xeyir olsun, Zeynəb xanım yazır ki, axşamınız xeyir olsun, hicablı xanımlar üçün nəsə var, bəli var. Bir həftənin içində hamısı bitdi, elegant. Bəli, çox sevilən bir libasınız oldu. Girmişəm Valentino'ya, baxıram ki, elə valla mənim libaslarım onlardan geri qalmır. Qiymət də onlardan bir 10 dəfə yox, 20 dəfə aşağı. Belə bir gözəl libas. Mən istəyərəm komentlər də səslənir. Bəli, Qızanə xanım yazır, Allah qorusun sizi və Murad balamızı, çox sağ olun. Butik Delila yazır, hayırlı işlər, bol kazançlar Ali Bey, çox sağ olun. Remzi abimizdir, Remzi abi, salamlayıram sizi. İyi axşamlar diliyirəm hər kəsə, bizi izləyən hər kəsə. Nə xoş ki, izləyirsiniz Remzi abi, özləmişəm sizi. Görüşmək üzərə tezliklə. Abbasova yazır, salam, soyuq Amerika sabahlarından sizi salamlayıram. Bazarınız bol olsun, işiniz avanda olsun. Çox sağ olun, Əli müəllim. Biz də sizinlə o gözəl yerləri səyahət etdik, sizi izləyirik. Bilirəm, çox sağ olun. Həmişə deyir ki, paylaşırsan, gezmiş görmüş oluruq, gezməsək də göstərirsən, əl çatır görmüş oluruq. O xoşdur mənə. Komentləri oxuyuruq səhərə qədər, o gələn o sözləri. Bir də İlahi xanımdan özəl bir təşəkkürümüz olacaq. Buradan bildirim, ən azından özüm dayana bilmədim ki, ilk dəfədir ki, podiumda bu qədər Instagramda direkt daşırdı. Üç operatorumla cavablayırdıq. Təbriklərə görə hamıya təşəkkür bildirirəm. Mən düşündüm, az olacaq. Çoxunu skrin eləmişdim paylaşım. Bir də baxdım ki, 300-ü, 500-ü aşır maşallah həqiqətən də. Ona görə aşırı təbrik oldu. Tək-tək təşəkkür yazmışıq hamıya. Buradan da ümumi təşəkkür yazırıq. Və Amerikada nə idi? Abbasova Sevinç xanımdır, hər zaman bizi izləyir. Buradan da Bakımızdan belə bir gözəl payız, qış soyuq axşamından Bakıdan sizə Amerikaya salamlar. Bizdən sizə çoxlu bıçaqda olsun salamlar. Bu da Valentina tərzdir. Bilirsiniz, Dubai'daydım. Getdiyi zövqümüzün, bilirsiniz ki, bazı aşırdaşır, biraz da üstünü doldurduq, daha aşırdaşdı. Tüm brendləri gəzdi, günlərimiz elə... Bir neçə günümüz gəzdik brendlərdə, baxdıq, dəb nədir, son kolleksiya nədir, moda nədir, brendlərdə nələr var. Oradan ilhamlanıb sizin üçün bunları təqdim edirəm. Çox gözəl bir tulumdur. Türkiyədən tulumdur. Libas deyilim, amma tulumdur. Baxın, belə bir gözəl kombinizon. Yoxum idi kombinizon, soruşanlara yox deyirdim. İndi bir neçə növ kombinizonlar gəlib. Bunlar bizim yılbaşı kolleksiyamızdır. Nə göstərirəm? Korporativlərə geyinə bilərsiniz tam rahatlıqla. Mütəllibova Ülkər yazır, siz supersiz. Dünən, bəli, siz supersiz. Dünən məşhur bir butikdən birinə getdik, amma axırda yenə də sizə gəldik. Çünki siz başqasız, Əli müəllimin səliqəli mağazasından biz bir geyim tapdıq, aldıq. Xeyirli, uğurlu olsun, can sağlığı ilə giyinəsiz. Bəli. Çox sağ olun bu xoş sözlər üçün. Təşəkkür edirəm hamımıza. Pozum-pozumdur. 100 butik olaydı. Hamının gəlin İlkər xanım. İnşallah gəlimizdən gəlini sizin üçün edəyərik. Endirim. Məxmərdir. Bilur qış üçün moddur. Bilirsiniz bu qış. Bəli. Bilur aktualdır, dərddədir. Hələ ki. Bilurun içində şifon var. Klinlərdə şifonlar xanımlar. Baxın, açmaq istəyirəm ki, gəzəndə, addım atanda və bunlar açılır. Elə bir gözəllikdir. Fərqli bir libasdır. Bütün üzəri kristal daşlardır, tək-tək. Kəmərinə qədər bütün kristal daşdır, üzərində də belə bir qara qaşdan. Çox qəşəng bir çirni paltardır. Yenə də toy, yaş, yubiley, banket. Amma mən bunları yeni il yılbaşı kolleksiyonu hazırlayıram. İnşallah bütünləri də bütün mağazan konseptində gəlib görərsiniz. Podium Zagulba bizləndir. Axşamınız xeyir olsun.
Və bizim sevilən dəstimiz yenədən gəldi. Dubaya, Bakıya qatmışam, Rəngiz. Qatmışam bütün Bakını Dubaya, Dubaya, Bakıya. Sevilən dəstimiz yenidən gəldi. Əzizlər, bitmişdi, gəldi. Qarası iminli bitib. Bəyazı var butikdə, ağı, kırıq bəyazdır. Belə süd rəngidir. Bir də var beji. Üç rəngi ilə satışdadır. Qaran bitmişdi, qara da gəldi. Ayda xanım yazır, sizin geyimlər çox gözəldir, niyə 36 gətirmirsiniz? Biz onun sirrini demişik də, neynəmək lazımdır bizim geyimləri geymək üçün, kökəlib gəlmək. Bu da qəşən kostümdür, bu da bitmişdi, ölçülər gəldi. Axşamınız xeyir olsun, İrena xanım. Gözəllər, fransız danteli bütün belə etro stilində, ümumiyyətlə, həqiqətən bir sözünə istəyirəm mən burdan. Türk arkadaşlarıma, Türk əməkdaşlarıma. Sonsuz-sonsuz təşəkkür bildirirəm ki, bizi bu cür gözəlliklərlə təmin edir. Biz də sizi təmin edirik. İnanın, vallahi, at çəkməyəcəm brendləri, sözüm də yoxdur. İnanın ki, sizə necə izah edeyim ki, biz gedib görüb gəlirik və gəlib deyirik ki, elə həqiqətən də bizə, Türkiyəyə, bu gözəlliklərə və bu əlçatan qiymətə hamımız ki, alıb yiyə bilirik ya. İnanın, bu qiymətsiz bir şeydir, həqiqətən. Bax, bu da bir gözəllikdir. Bitmişdi, gəldi. Burada nə var deyim? Plise, tafta belə bir plise, yufqa, içində güfür. Bax, baxın, belə bir görün nə gözəldir. İçində iç. Güfür də, baxın, belədir bütün etro butalarla. Və içində də taftadan patqlatka. Çox gözəl işlənib. Belə bir yufqası var ki, üstü də patin plisi. Tam bir yeni il, tam bir yılbaşı. Yenə də toy nişan yubiley banket öz yerində. Olub bitib yenə gəlib. Kama xanım yazır, salam, mən də sizi Kama xanım Nabrandan salamlayıram. Yaxşı ki varsınız, sizə baxanda ürəyim açılır. Çox sağ olun, Kama xanım. Bilirəm, bizim əziz dairəmizdir. Təxmin edirəm. Yazan hər kəsi deyib, budur. Baxın, kırıq bəyazı da gəldi. Onun müştəri vardı, o istəyir. İnşallah gəlin, Kamu xanım, tez bizdə bunun bəmbəyazı da var. Bu, krembej bəyazdır, belə kırıq bəyazdır. Baxın, nə gözəldir, yeni il üçün şov proqramı. Çox qəşəyin. Yaş yubiley, nişan xına, yəni o qədər yerə giymək olur ki. Gözəl məclislərə özəl bir seçimlərim var. Bunlar da bizim sevilən modellərdir, rəfətə gəlmiş modellərdir. Bizə bir xanım yazır ki, mən sizə bir vaxt SMM iş üçün gəlmişdim, sonra modellik təklif etdiniz. Deyirəm, getməli oldum deyə qəbul eləyə bilmədim, amma indi sizin müştərinizəm, geyimlərinizi qeydikcə doymuram, kaş qəbul edərdim işi. Nə xoş ki, elə bizim modelimizsiz, sadəcə olaraq səhifədə olaraq yox, həyatda modelimizsiz ki, libaslarımızı giyirsiniz, qadınlar. Doymuram deyir sizin libasda. Yəqin ki, soruşurlar hardan. Bəli. O özü də elə bir, ümumiyyətlə bir söz deyim ki, biz səhifə üzərindən, model üzərindən reklam edirik öz yerində. Bizim elə modelimiz müştərilərimiz deyir. Əlbəttə. Biri giyinir, gedir, görür ki, qudası, bəyənir ki, nə qəşən paltarım var, hardan almışsan, podiumdan. Biri giyinir, gedir, işdə, o biri iş yoldaşı, rəfiqələr bəyənir ki, nə gözəl seçimdir, hardandır, podiumdan. Bizim elə modelimiz də bəzən müştərilərimizdir. Xanımlar, bu da yeni bir libasdır, model yeni, özü yeni, orta yaş qadınlar üçün, biraz belə deyərdim, elegant, klasik, Chanel mirvarilər taxın buna, qəşən bir qırmızı pomada, qırmızı klaç, qırmızı tufli, lak, labuten, çox qəşən, kürək, baxın, loduçka, üç bucaq və verda kürəkdir də, buna verda kürəkdir, bento kürək daha doğrusu, bax belə, iki rəngini də gətirmişik, buz mavisi qara. Qollar da setka, ölçülər 42-dən 50-yə qədər nə görürsünüz? Rüzun yazır, Murad xoş gəlib, biz onu çox istəyirik, biz də Muradı çox istəyirik, çox sağ olun. Hamımızın sevimlisi, hamımızın sevimlisi. Belə bir qaçdım. Axşamınız xeyir olsun, Rəna xanım. Orta yaş qadınlar üçün, analarımız üçün, 50 yaş yuxarı xanımlar üçün, 50-60-70 və belə yaşa, trikotaj, qəşək qaçdımdır, məclis qonaqlıq, gündəlik, yeni ildə gəzməyə, Yeni ildə, bax, nəvələri gəzməyə aparmalı. Yaxa hissəsi də çox qəşəyindir. Baxın, yaxa kəsimi çox gözəldir. Trikotajdır, özdə Robert Cavalli kimi belə bir printdir. Bütün dünya printlərinin ortasındaydım. Bir də gördüm ki, bütün başıma fırlanır dünya ki, print sevənəm bilirsiniz hamınız ki, moda, fəşin mənim dünyamdır. 28 model. Bütün incələmişəm, harda nə çıxıb, harda nə var, nə dəbdi, nə necə. Bazı da olub, daşır, belə sizin üçün... Full enerji ilə gəlmişəm.
Alcanova yazır ki, salam, axşamınız xeyir. Əli bəy, isti ölkədən gəlmişsiniz, özünüzü xəstəlikdən qoruyun. Elə gələn kimi, bir dənə onu qeyd edin, bir çox sağ olun. Karapka canlısı olduğu üçün qiymət deyə bilmirik. İstində qaldıq bir həftə, 10 gün, bütün orqanizm götürüb istini, gəldik, düşdük, hamımız xəstələnmişik. Mənim də biraz səsim başından yəqin hiss edirsiniz tutulub. Uşaqlar vapşı xəstələniblər, bu nədir tek verdim? Tek şal var. Yox. Tək deyil, diaqonal üstüdür. Axşamınız xeyir olsun, Sevdə xanım. Təranə xanım yazır, xoş gəldiniz Əli bəy. Xoş gördük. Karafka canlısı olduğu üçün hamla qiymət deyə bilmirəm. Nadir mallar olur ki, bizdə tək-tük modellər olur ki, biz onları dəfələrlə gətiririk, çeviririk bestsellera. Bu bestsellerdir. Gözəl bir maldır. Çox qəşəng satış gördü. Yenə gətirmişəm. Trokada trikotaj kardigan qaşlarla. Gəncəyə kimi bax belə üçlü giyəcəksiniz. Bu təzə variantıdır qızlar. Bəli, bəli. Bəli, qollarının qaşlarının işlənməsi. Koftası, qollu kofta. Şalvarda baza qara. Burada isə ölçü 42-dən 54-ə qədər olur. Mümkündür, verə bilmək olur. Axşamınız xeyir olsun Tamilla xanım. Hansı dəst istəyirsiniz? Zəhmət olmasa WhatsApp-a göndərin, biz sizə qiymət edək. Görün, nə qəşəng kostyum gəlir. Troyka. Çox qəşəng. Maya xanım, axşamınız xeyir. Da, bunu geyinirsiniz, başqa heç nə geyinmirsiniz. Çünki hər şey özündədir. Qollarını da göstərəyəl mənim. Qollar çox baza, qəşəng. Bax, belə tiqrol bu, bazı bu koftası. Bant, bir dənə buna qəşəng iri gül bantlar moddur. Vurun, laf belə beçərini giyinin. Üstünün qəşəng kardiganı, arqanza. İçi də bax belə, belə arqanza ilə. Özü trikotaj, düymələrinin keyfiyyəti özü. Bu belə gözəl maldır. 42-dən də 52-yəcən ölçüdür. Hətta şalvarın ətəyinə baxın. Necə düzəldiblər. Aha, çox, çox gözəldir. 42-dən axşamınız xeyir olsun, İradə xanım. Çox görünmür elə bilə, nəsə. Yox, elə mən deyəndə çevirirsən, biraz deyərəm burada görəyini. Bax, burada işləsin. Xanımlar, bax, bu da çıxdı, belə bir gözəllik. İşıq da qaqaz buradan yaxşıdır. Ayda xanım yazır ki, axşamınız xeyir, həmişə iş başında xeyirli olsun. Çox sağ olun, Ayda xanım. Bu kaketdasıdır. Çox sağ olun, Ayda xanım. Əzizim mənim. Bəli, bizim Ayda xanım. Ayda xanım, darıxmışam sizin üçün. Tək mən yox, elə hamımız, İlahə, Esma, hamı sizin üçün darıxıb. Xoş olar sizi görmək. Baxın, düz, karandaş formada yufqasıdır, hündür bel göstərən. Üst hissəsi bu, gördüyümüz kimi buruq mədə gizlədən bir gözəl dekordur. Çox qəşəng bir seçimdir. Bəli, yenə payetlər moddur. Bütün gördüyünüz kimi xırda pulcuqlar belə deyil. Bir sir də deyil bu. Elə bir sir də pulcuq deyirik. Bax, belə bir gözəllikdir. 42-dən 52-yəcən izləyicimiz var. Çox qəşəng. Əlbəttə 200 nəfər Instagramda sizi izləyirlər. 500 nəfər də TikTok. Hanı bəsləyirsiniz? Axşamınız xeyir olsun, Esmirə xanım. Siz buradasınız deyə belə. Mən Ülkər xanım qiymət deyə bilmirəm. Çünki yeni gəlib mal. Faktor zakaz. Alırlar. Yüngül paltardır, yüngül. Orta yaş hanım, xatın, ananə, nənə, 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 burada da nə var? Olmuş modeldir də, bilirsiniz. Bu bizdə sevilən model oldu, bəli. Bunu xanımlar çox soruşurdu, bəli, bitmişdi deyə. Bu da vas firmadır, qəşəng paltardır. 178 manat. Çox qəşəng paltardır. 40-50 bədənlərdir. Bir də mən qırmızı çox sevmirəm. Amma yeni il üçün hazırlayıblar türklər. Bizim Nila hanım da qırmızı gətirdidir. Bəli, yeni il deyəndə qırmızı rəng mənim ağlıma gəlir, əlməlim. Bizim Nila hanımla mən qırmızı çox sevmirik, amma qırmızı bu il çox moddur. İstədim görəsiniz ki, bax, qırmızı belə bir libasımız var. Bu roza Swarovski stildə qaşlarla broşdur, burada olmalıdır, amma bunu tək bura deyil. Məsəl üçün, kimi yaxası açıq qalsa burada vurar. Ki, yaxa açıq qalmasın, biraz irisinə. Bu bayaqçı donun qarasıdır. Yaxanı açır irisinə. Bura vurmaq olar, bura vurmaq olar. Əsl yeri buradır. Aha, çox qəşəng görsənir. Hə, bayaqçı donun var. Axşamınız xeyir olsun, Şəhla xanım yazır. Mən illərdir sizdən qeyinirəm. Qırmızı da var. Xeyirli olsun. 40-50 bədənlər.